Thank you.
Democratul, Federațiunii, Republica și
Sağ olasın dostlar.
Azerbaijanis, Kaçus,
Κουρέσαμε από τον επαναλαμβάνω έλεγχο. Κουρέσει μηνιά από τον κατόρθωτο του εξωτερικού. Οργανιζατόρε λέγονται την Ελλάδα. Κυρίε Άντωνη, δεν το έγινε. Σχολούμαι με νέα με την παντοπά σου. Άτομο, σαν ψαριό. Αντίσταση τη κοινωνία παντό σου. İzləyicilər qeyd edək ki, bugün 28 may tarixində Marim Öldü Ataoğlu İlman kompleksində yeniyetmə və gənclər arasında Türkov üzrə dostluq turnirinin bağlanış mərasimi keçirilir. Bağlanış mərasimiyə 12-ci fərzinə iştirak edir. Dövlət nümayəndələrindən bunlar iştirak edir. Az öncə çıxış elədilər və onlar öz minnətdarlığını dedilər və Gürcüstan Azərbaycan dostluğundan söhbət açdılar. Hal-hazırda tədbir davam edir.
Ախոնի սարավջոնի պինալուրի շերջի բիդայից հեպակ թավազոտ պատարը սակոն սերտո չանախած։ Քվես ինաշ է իմ գերեպս, դա պինուելի շեմ սուլեմ էլ իկնեմա, աշիկ, նարգիլա, դա իալոնի, սիմ գերիտ, պատարա բիջի դա մեգարգած, իտելո բերա, Alkohol dinlə idman kompleksində yeniyetmə və kəndlər arasında kimpov üzrə dostu turnirinin bağlanış mərasimi keçirilir. Tədbir Gürcistan Müstəqillik gününə və Azərbaycanın Respublika gününə həsr olunubdur. Turnir 26 may tarixindən başladı və bugün yekunlaşır. Qeyd edək ki, tədbirdə bir sıra dövlət və hökumət nümayəndələri iştirak edir, o cümlədən Azərbaycanın Gürcistandakı səfirliyi və səfirliyin nümayəndələri də tədbirə qatılıblar. Hal-hazırda konsert proqramı ilə tədbir davam edir. Thank you.
İzleyiciler bir daha bildiriyor ki bugün 28 Mart tarihinde Marmara'da Ata Holding İzman Kompleksinde yeni yetme ve gençler arasında hip hop üzere dostluk turnuvasının bağlanış merasimi geçirilir. Bağlanış merasiminde bir sıra hükümet nümayəndələri ve dövlət nümayəndələri iştirak edirlər. Həmçinin Azərbaycanın Gürcistanki səfərliyi ve səfərin nümayəndələri de bu tədbirdə iştirak edirlər. Qeyd edək ki, bugün keçirilən turnir Gürcistanın müstəqillik gününə və Azərbaycan Respublikası gününə həsr olunur. Hal-hazırda tədbir musiqi proqramı ilə davam edir. Mira la canción de la banda.
Hal-hazırda birinci və ikinci yerlər uğrunda mübarizə davam edir. Biz yayımızı burada bitiririk. Çox sağ olun, bizi izlədiyiniz üçün.